Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərində Heydər Əliyev prospektində yol kənarında yeni tikili 16 mərtəbəli binanın 12-ci mərtəbəsində ümumi sahəsi 60 kvadrat olan təmirli mənzil təqdim edirik. Bina tam yaşayışlı binadır, 2 işlək lifti var, bütün kommunal xətlərlə, o cümlədən qazla təmin olunub, lift işləyir. Mənzil haqqında döşəmə parket kombi xətti çəkilib, hazır təmirli mənzildir. Ümumi sahə 60 kvadrat, bir otaqdan iki otağa düzəlmə mənzildir. Baxın, rəsi, ətraf hamısı görsənir. Gördüyünüz qonaq otağı. Burada yataq otağımız yerləşir, qarşısından balkona çıxışdır. Belə bir balkonu var. Burada sanitar qovşağımız yerləşir. Dəhliz hissədir, giriş qapısıdır görürsünüz. Üzbəyüz isə mətbəx burada yığılıb. Belə bir mətbəxdir. Mənzilin qiyməti 60.000 manatdır. Ətraflı məlumat üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Satışa çıxan yeni evləri izləmək üçün kanalımıza abunə olub, bildirişləri açmağı unutmayın. Sağ olun.